Göygöldə ağır yol nəqliyyat hadisəsi baş verib. APA-nın yerli bürosunun məlumatına görə hadisə Bakı-Qazax magistral yolunun rayon ərazisindən keçən hissəsində qeydə alınıb. Hərəkətdə olan DAF markalı yük avtomobili ilə VAZ-2107 ilə toqquşub. Qəza nəticəsində 6 nəfər ölüb. Ən son xəbərlərdən xəbərdar olmaq üçün kanalımıza abunə olun. Xəbərmən informasiya kanalı. Sizin xəbər kanalınızdır.